İslam peyğəmbəri yuxu görmüşdü. Görmüşdü ki, bir qrup insanlar onun mənbərində oturublar, insanları cahiliyyət dönəminə qaytarırlar. Peyğəmbər sallallahu əleyhi və səlləm yuxusun soruşdu Həzrəti Cəbrayildən. Həzrəti Cəbrayil uruc elədi səmaya, geri qayıdanda Qədr surəsini peyğəmbərə gətirdi. Alimlər Əl-Burhanda Nuru Səqələyində yazırlar, Qədr surəsinin enmə səbəbi peyğəmbərin o yuxusu idi. Peyğəmbər qorxurdu ki, ümməti ondan sonra bütpərəstliyə tərəf qaytaracaqlar. Allah ona Qədr surəsini göndərdi. O surədə keçdi ki, Qədr gecəsi 1000 aydan üstündür. 1000 ay 80 neçə il eləyir. 80 neçə il Bəni Üməyyənin hakimiyyət dönəmidir. Allah buyurdu ki, düzdür. 80 neçə il Bəni Üməyyə çalışacaqlar, insanları qaytarsınlar bütpərəstliyə tərəf. Amma mən sənə Qədr surəsini göndərirəm, Qədr gecəsini göndərirəm, o 1000 aydan üstündür. İmam Sadiq Əleyhisselam buyurur ki, həmən Qədr gecəsi Həzrəti Fatimədir. Əl-Leylətu hiyəl-Fatimə, Qədr gecəsi Zəhra. Zəhranın